2009-cu illərdə seçilən bələdiyyələrin fəaliyyəti yoxlanılmalı və çox ciddi həbslər həyata keçirilməlidir. Onların arxasında dayananlar aşkara çıxarılmalıdır. Bələdiyyələrin icra hakimiyyətindən asılılığı dayandırılmalıdır. Bugün bələdiyyələrin bir çox icra hakimiyyətlərin başqa bir qoludur. Ya onların gələn qonaqlarının cibinə pul qoyur, ya onları yola salır, ya da ki, sədr seçilmək üçün icra başçısına rüşvət verir. Qüsurlar var, nöqsanlar var və bu qüsur nöqsanlar üzərinə gedən bizim deputatlar var. O komitələrdə bu fikirləri gündəmə gətirənlər var. Razı müəllim, danışanda biraz diqqətli olun, çox xahiş edirəm. Sizin bu qısa müddətdə çıxışlarınızı qulaq asanda bir mərsiyyətçi olub. Sizin adınız elə oxşayıb adı. Sizin adınız Razıdır, onun adı Razıdır. O deyirdi, bu əzadan ağlar Razı, beli nalı aşıqanı. Deyə bilmərəm bu halı, gətirmərəm bəyanı. İndi siz hər dəfə danışanda o mərsiyyələr adamın yadına düşür. Diqqətli olun fikrinizdə, təşəkkür edirəm.